Hazırda qastıyıq və Azərbaycan-Türkiyə hərbiçilərinin birgə təlimi olan qış 2021 təlimlərini izləmək üçün bura gəlmişik. Hansı ki, fevral ayının birindən etibarən başlayıb və 12 fevral tarixinə qədər davam edəcək. Türkiyə Milli Müdafiə Nazirliyindən bildirildi ki, təlimlər çərçivəsində hərbiçilər hava və məsafədən atlanmaları yerinə yetirib. Hazırda olduğumuz ərazidə də hərbi təlimlərin getdiyi yerdir ki, bunu da görüntülərdən izləmək mümkündür. Səhər saatlarında xarici və yerli kütləvi informasiya vasitələrinin jurnalistləri əraziyə gətirildi, kiçik bir məlumat verildi və həmin məlumatlandırılmadan sonra qruplar şəklində ayrılaraq təlimlərin keçirildiyi ərazilərə göndərildi ki, az sonra hərbi təlimlərin keçirildiyi yerin tam yaxınlığında olacaq. Bura isə hərbi təlimlərin idarə edildiyi qərargahdır. Onu da vurğulayım ki, bu hərbi təlimlər zamanı eyni vaxtda həm Azərbaycan həm də Türkiyə hərbiçiləri bir-birlərinin öz bacarıqlarını, döyüş bacarıqlarını tanımaq ilə belə deyək, vaxt qazanmış olacaqları. Ümumiyyətlə, Türkiyə-Azərbaycan arasında hərbi təlimlər vaxtaşırı olaraq keçirilir. Onu da qeyd edim ki, təlimlərin növbəti mərhələsində bölmələr mürəkkəb əməliyyat şəraitində döyüş əməliyyatlarının mühəndis təminatı üzrə taktiki xüsusi tapışırıqlarını da yerinə yetiriblər. Əsas diqqət tank, körpü quranları, maniyyə ləğv etmə texnikası və mühəndis döyüş sursatlarının tədbiq edilməsinə yönəldilib. Hazırda elə ərazidə həyəcan siqnalı verilir. Hərbi təlimlərin növbəti mərhələsinə başlanılır. Qeyd edirəm ki, hərbi qulluqçularımızın bir qrupu Qars şəhərindəki təlim mərkəzində çətin relyefi və qarlı ərazilərdə, digər bir qrupu isə Kayseri şəhərində paraşütçü komandalar hazırlayan mərkəzdə məşqlərə cəlb ediliblər. Qars çox soyuq bir ərazidir. Hərbi təlimlərin keçirildiyi yerdə hətta elə vaxt olub ki, hərarət, yəni temperatur mənfi 32 dərəcəyə qədər enib. Realtiv olaraq hərbi təlimləri izləməyə davam edirik və gün ərzində də vaxtaşırı hərbi təlimlərdən canlı yayımlarımız olacaq. Biz izləməkdə davam edin.